Vətən müharibəsi yekunlaşdıqdan sonra qazilərə həm sosial-psixoloji dəstək, həm də reabilitasiya xidmətlərinin göstərilməsinə başlanıb. İndiyədək həm birinci, həm də ikinci Qarabağ müharibəsinin 1456 əlilinə 20766 reabilitasiya vasitəsi verilib. Aprel ayının 21-dən buradayam, yəni malcalar alıram. Düzdür, mən 2 ilə yaxındır yataq vəziyyətində idim, amma yenə şükür Allaha arabaya otururam, biraz protezlə gəzişir, yəni hərəkət var, protezə hazırlıq dövrüdür. 6 gündür bu Bakı Reabilitasiya Mərkəzindəyəm, malıcı alınan, baş beyin, kəllə beyin travması almışdım müharibə vaxtı, 8 noyabrda sol qol və sağ ayaqda zəifliyi hiss elədim, müraciət elədim dost mərkəzinə, tibbi icbari sığortana gəldim bura. Dəfələrlə bura gəlmişəm və səhətimdə yaxşılaşdığıma irəli doğru gedməyi hiss edirəm. Postmüharibə dövründə 2500-dən artıq əlili təyinatı almış vətən müharibəsi iştirakçısı agentliyin tabiliyindəki reabilitasiya müəssisələrində həm reabilitasiya xidmətlərinə cəlb olunmuşdur. Reabilitasiya xidmətləri deyəndə biz həm tibbi reabilitasiyanı nəzərdə tuturuq, hansına ki fizioterapiya, müalicəvi bədən tərbiyəsi, hidroterapiya, masaj aiddir. Eyni zamanda sosial-psixoloji reabilitasiya xidmətlərinə də cəlb olunmuşdu ki, burada psixokorreksiya, psixodiagnostika, əmək terapiyası və logopediya xidmətləri aiddir. Şəhidlərin ailə üzvlərinin, eləcə də qazilərin və onların ailə üzvlərinin işini asanlaşdırmağa hesablanan dost əlaqələndirmə mərkəzlərinin xidmətlərindən 41 min şəxs yararlanıb. Vətəndaşlara yerindəcə arayışların verilməsi, ərizə qəbulu, sənəd qəbulu, hal-hazırda misal üçün ən çox müraciətlər Müdafiə Nazirliyinin xidmətləri üzrə və Əmək Fəalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri üzrədir. Müdafiə Nazirliyi ilə bağlı ən çox müraciətlər isə veteranlıq və orden medallar təltiflə əlaqədardır. Müharibə yekunlaşdıqdan sonra 3700 qazi yeni işlə təmin olunub. 3900 qazi özünü məşğulluq proqramına cəlb edilib. Məşğulluq marafonu proqramından yararlananların sayı isə 2044 nəfərdir. Eyni zamanda işə götürənlər tərəfindən Dövlət Məşğulluq Agentliyinin elektron sisteminə daxil edilən vakansiyalar üzrə də uyğun namizədlərin, yəni qazilərimizin və şəhid ailəsi üzvlərinin iş yerlərinə göndərişlərinin verilməsi proses həyata keçirilir. Digər bir istiqamət olaraq bu kateqoriyadan olan vətəndaşlar özünü məşğulluq proqramına cəlb olunurlar və həmin şəxslərə bir sıra istiqamətlər üzrə, bir sıra biznes hərfləri üzrə avadanlıqlar, aktivlər təqdim olunur ki, həmin vətəndaşlar üçün iş yerləri formalaşdırılsın və onlar öz iş fəaliyyətlərini qura bilsinlər. Mənzil və fərdi evlərindən təminat məsələsinə gəlincə, təkcə bu il şəhid ailələri və müharibə əlillərinə 587 mənzil verilib. Bununla da post-müharibə dövründə sözü gedən qruplara verilən mənzillərin sayı 3587-yə çatıb. 264 müharibə əlili isə avtomobillə təmin edilib. Sosial ödənişlərə gəlincə 93 min nəfərə 104 min sosial ödəniş təyin edilib.